Fransa'da yeni növ koronavirusa yoluxmalarda kəskin artım müşahidə edilir. Ölkədə hər gün 20 minə yaxın yoluxma halı qeydə alınır. Yaxın günlərdə Fransa'da pandemiyanın 4-cü dalğasının pik həddə çatacağı gözlənilir. Müvafiq açıqlama ilə ölkənin Səhiyyə Naziri Olivier Véran çıxış edib. Onun sözlərinə görə sentyabrdan 65 yaşdan yuxarı şəxslərə COVID-19'a qarşı peyvəndin 3-cü dozası vurulacaq. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatlarının ərzaq və dərman vasitələrinə nəzarət idarəsi BioNTech-Pfizer vaksininin 16 yaşdan yuxarı şəxslərdə istifadəsini tam təsdiqləyib. Bu, Birləşmiş Ştatlarda yeni növ koronavirusa qarşı yekun sertifikat alan ilk preparatdır. Qərar qəbul edilərkən BioNTech-Pfizer vaksininin kliniki sınaqlar zamanı COVID-19'a qarşı 91% effektivlik göstərməsi nəzərə alınıb. Bu arada Braziliyanın São Paulo şəhərində avqustun 30-undan etibarən peyvənd olunmayan şəxslər ictimai iaşə obyektlərinə gedə bilməyəcəklər. Qapalı məkanlara daxil olmaq istəyən şəxslər rəqəmsal COVID-19 pasportu təqdim etməlidirlər. İaşə obyektlərində peyvənd olunmamış şəxslər aşkarlanarsa, onları cərimə olunacaqlar. Xavər Əliyeva, Səbinə Bayramova, Xəbərlər.